Bu gün sınaq birin D variantının suallarının izahına baxacağıq. Sual 1. Sərdar pulunun 1/4-ünə kitab, qalan pulunun 1/5-inə -də dəftər aldı və sərdarın 90 manat qalıb. Sərdar dəftərə neçə manat pul verdi? Əvvəlcə sərdarın nə qədər pul olduğunu bilmədik. Ona görə deyirik ki, sərdarın əvvəlcə x manat pulu var idi. 1/4-ünə kitab aldı. Deməli, x manatdan 1/4 x-i çıxacaq. Qalacaq 4/3 x-i. Daha sonra deyir ki, qalan pulun, yəni 4/3 x-in 5də 1-nə dəftər aldı. Hissənin tapanda ədədi hissəyə göstərən kəsrə vururuq. Yəni 4/3x-i 1/5-ə vuracağıq. Edəcək 20də 3x. Deməli 20də 3x-a dəftər aldı. 4/3x-i -də qalmışdı, 20də 3x-nə də 3x dəftər aldı. Sonda kəsrləri çıxmaq üçün məxrəcləri eyniləşdirəcək. 4 və 20 ortaq məxrəc olacaq 20. 4-ə böldükdə 5, 20-yə böldükdə 1. 3-ü 5-ə 15, 1-i 3-ə 3. 3. Elədik 20-də 12x. 4-ə ixtisar etdikdə isə 5-də 3x. Deməli sonda Sərdarın 3x pulu qaldı. Bizdə isə şərtdə deyir ki, qalan pulu 90 manatdır. Deməli 3x 90-a bərabərdir. Burdan x-i tapmaq istəyiriksə, 5-i 90-a vurub surətə, yəni 3-ə böləcəyik. Birinci ixtisar etdikdə 30 * 5 = 150. Deməli Sərdarın əvvəlcə 150 manat pulu var idi. Bizdən isə soruşulur ki, dəftərə nə qədər manat pul verib? Dəftərə isə 23x -də pul vermişdi. Yəni 23x-da x-in yerinə 150 yazacağıq. Onu ixtisar etdikdə 2, onu ixtisar etdikdə 15. 3 * 15-ə vuran da 45, məxrəcdə də 2. 45-i 2-yə böləndə 22.5. Yəni C variantı. Sual 2. A ədədi B ədədinə tam bölünərsə kəsri sadələşdirin. Şərtə qeyd olunub ki, A ədədi B ədədinə tam bölünür. Yəni A bölünsün B. Belə olanda A-nın adı bölünən, B-nin adı böləndir. Dizdə isə kəsrin qiymətini sadələşdirin deyir. Biz bilirik ki, ƏKOB ən kiçik ortaq bölən, ƏBOB isə ən böyük ortaq böləndir. Deməli biz a-kubun yerinə bölünəni, abobun yerinə isə böləni yazacağıq. Birinci surətdə a-kub yazılıb. Deməli yerinə bölünəni yazacaq. Bölünən bizə a-dır. Daha sonra abob yaz. Abob böləndir. Deməli yerinə b yazacaq. Məxrəcdə də olduğu kimi abobun yerinə b, a-kubun yerinə a yazırıq. O olur surətdə a/b, məxrəci də b/a. Belə alınır. Belə ki surətdə a/b olduğu kimi qalır. Məxrəcdəki b bölünsünanı kəsrə necəcək? Bu zaman a, yəni məxrəc surətə qalxacaq. Olacaq a vurulsun a üstdə gəl b, məxrəcdə də b. Mötərsəni vuruq açıq. Olacaq a-nın kvadratı üstdə gəl a vurulsun b, məxrəcdə də b. İndi isə ixtisar edək. Biz bunu parçalayacağıq. Birinci yazacağıq a kvadratı bölünsün b üstəgəl daha sonra ab bölünsün b ikinci kəsdə də b-lər ixtisar gedəcək qalacaq a kvadratı bölünsün b üstəgəl a bu isə a variantıdır sual 3 iki yük maşını Bakıdan Laçna yükləşir birinci avtomobil gedib qayıtma 24 saat ikinci avtomobil isə 30 saat vaxt sərf edir onlar eyni anda Bakıdan hərəkətə başladıqdan ən azı neçə saat sonra yenə də hər ikisi eynanda Bakıda olur Bu vaxta tapmaq üçün verilmiş ədədlərin, yəni 24 və 30-un əkövünü tapmalıyıq. Beləliklə yazdık ki, əköv 24 30. Bilirik ki 24 4 vurulsun 6, 30 isə 5 vurulsun 6-dır. Görürük ki burada 6 ortaqdır. Mətdəzən xərizinə çıxardırıq. Alınır əköv 4 və 5. 4 və 5 artıcıl natural ədədlərdir. Artıcıl natural ədədlərin əkövü onların hasilinə bərabərdir. Yəni əköv 4 5 4 5-ə bərabərdir. Yerinə yazanda alırıq 6 4 5, bu da edir 120. Yəni D variantı. Sual 4. N-in neçə natural qiymətində kəsrinin qiyməti natural ədəddir? Biz bu kəsri 3 ayrı kəsrə parçalayacağıq. Belə ki ilk öncə n kvadratı bölünsün n kvadratı, daha sonra 4n bölünsün n kvadratı, sonda da 60 bölünsün n kvadratı yazacağıq. Yəni n kvadrat bölünsün n kvadrat üstəgəl 4n bölünsün n kvadrat üstəgəl 60 bölünsün n kvadrat. n kvadratlar ixtisar gedir. Burda n və kvadrat ixtisar gedir. Alırıq 1 + 4 bölünsün n + 60 bölünsün n kvadratı. Şərtdə n-in neçə natural qiymətində dediyinə görə burada n natural ədəddir. Sondakı kəsrin qiymətinin naturaldız şərtə əsasən Sonra hər qiymətin natural olması üçün verilmiş bu iki kəsrin qiymətlərinin natural olması olmalıdır. Çünki 1 onsuz da naturaldır. 4 bölünsün N-in natural olması üçün məxrəc, yəni N 4-ün bölənləri olmalıdır. Yəni 1, 2 və 4 qiymətini ala bilər. N kvadratı da 60-ın bölənləri olmalıdır. N-i 1, 2, 4 qiymətlə yerinə yazaq n1 olduqda alırıq 60 bölünsün 1-in kvadratı. Yəni 60 bölünsün 1. 60 edir. Natural ədəddir. Deməli n-in bir qiymətini götürə bilərik. n-in 2 qiymətinə baxaq. 60 bölünsün 2-nin kvadratı. Yəni 60 bölünsün 4. Bu edir 15. Natural ədəddir. Deməli n2 qiymətini də götürəcək. n-in 4 qiymətinə baxaq. Olur 60 bölünsün 4-ün kvadratı. Yəni 60 bölünsün 16. 4-ü ixtisar etdikdə 15 bölünsün 4 bu deyilir. 3 tam 4də 3. Kəsr ədəddir, qarışıq ədəddir. Yəni natural ədəd deyil. Deməli biz e n-in 4 qiymətini götürməyəcəyik. E n-in 1 və 2 qiymətləri. Bizdən isə bunun sayını istəyirdi, 2 ədəd. Yəni B variantı. Sual 5. AB-yə paralleldir. Beta bucağın alfa bərabər 20 dərəcə olarsa, alfa bucağı beta-nın hansı hissəsini təşkil edir? Bir də şəklə baxırıq ki, burada alfa və beta bucaqları daxili bir tərəfli bucaqlardır. Biz də bilirik ki, daxili bir tərəfli bucaqların cəmi 180 dərəcə. Yəni alfa + beta = 180 dərəcə. Şərtdə isə verib ki, beta açılsın, alfa = 20 dərəcə. Biz bu iki tənliyi alt-alta toplayaq. Onda fikir veririk, müsbət alfa - mənfi alfa islah gedir. 2 ədəd beta olduğuna görə olur ki, beta 180-nı da də 20-nin cəmidir, 200. Alfa hi beta bərabərdir 200 bölünsün 2, yəni 100. Cəmi 180-dır və biri 100-dür. Deməli ikincisini tapmaq istəyiriksə 180-dan tapdığımız ədədi, yəni 100-ü çıxacağıq. 180 - 100 = 80. Alfa andapdı 80, beta-sı 100. Bizdən isə soruşur ki, alfa-betanın hansı hissəsidir? Yəni alfa bölünsün beta-nın. Alfa-nın qiyməti 80, beta-nın da qiyməti 100. Bu da idi. Onu ixtisar etdikdə 10.8. Yəni 0.8. E variantı. Sual aldım. Kəsrini düzgün kəsr edən ən kiçik tam ədədi tapın. Ümumiyyətlə kəsrin düzgün kəsr olması üçün sürəti məxrəcindən kiçik olmalıdır. Yəni bu kəsrdə a < b olmalıdır. Şərtdəki kəsrə əsasən kəsrin sürəti 5n + 9 kiçik olmalıdır məxrəcdən, yəni 8n < 24-dən. n-ləri bir tərəfə yığaq ədədləri bir tərəfə. Olacaq 9 + 24 < 8n - 5. -inlə. Yəni 33 < 3n. Yəni 3n > 33-dən. n yəni də > 33 / 3, yəni 11-dən. 11-dən böyük ən kiçik tam ədəd 12-dir. Bu isə A variantıdır. Sual 7. İfadəsin qiymətini tapın. İlk öncə 1-ci mötərizəyə baxaq. Yəni 1 - 3/1 Məxrəcləri eyniləşdirək. Onda birinci kəsr olacaq 3/3, üç. ikinci kəsrdə oldu ki 1/3. 3/3-dən 1/3 çıxanda 3/2. Eyni qaydada ilə ikinci kəsr. 1-dən 1/5. 1-i əvəzinə yazırıq 5/5 - 1/5. Edir 5/4. İkinci kəsrin əvəzinə yazdıq 5/4. Üçüncü kəsrdə 1-dən 1/7. Bərabərdir 7/7 - 1/7. Edir 7/6. çıxılsın 140da 29. Fikir veririk, burada 3 və 6 3-ə ixtisar gedir. Olur 3də 1, 6da 2. Daha sonra 1 5 7 hasil edir 35. Sürətlə isə 2 4 2 hasil edir 16. Çıxılsın 140da 29. Məxrəcləri fərqlidir. Ortak məxrəcə gətirək. Ortak məxrəc olacaq 140. 140-ı 35-ə böləndə 4 140-ı 4-ə 140 böləndə 1. 16-nı 4-ə vuranda 64. 2-ci kəsr doldu kimi qalır, yəni 140-da 29. Edir. 140-da 64 - 29. Bu isə edir 140-da 35. 35-ə ixçəritdikdə 1/4. Aldıq 1/4. Bu isə 0-dan 25-dir. Çünki 1-i 4-ə böləndə bölünmür deyə 0 yazırıb 10-a əlavə etdikdə olur 10 bölünsün 4 2 dəfə. 2*4=8. 10-dan 8 çıxanda 10, 2. Yanına da 0 əlavə edirik, olur 20. 20-ni 4-ə böləndə 5. Beləliklə cavab oldu 0.25, yəni E variantı. Sual 8. Əkob 150 48-i tapın. Bunun üçün verilmiş ədədləri sadə vuruqlara ayırıq. Ədədləri sadə vuruqlarına ayırdıq. İndi ortaqları seçək. 2-lər və 3 ortaqdır. Ən çox deyəndə verilmiş ədədlərdən birinə götürürük. Tak ki götürük, götürük 150-ni. Vururuq digərində ortaq olmayanlara. Yəni 2-lərə, 2 i̇ki vurulsun, 2 vurulsun 2. Bu isə verir 1200, yəni B variantı. Sual 9. Kəsrlərini müqayisə edin. Ümumiyyətlə kəsrləri müqayisə edirikcə ya onların sürətləri ya da məxrəcləri eyni olmalıdır. Sürətləri eyniləşdirək. Sürətləri 1000-ə gətirək. Bunun üçün birinci kəsri 100-ə, ikinci kəsri 10-a vurmalıyıq. Birinci kəsirdə alırıq 700-dən 1000. İkinci kəsirdə alırıq 770-dən 1000. Üçüncü kəsir olduğu kimi qalır. Biz isə bilirik ki, sürətləri eyni olan kəsrləri müqayisə edəndə zaman məxrəc kiçik olan kəsr ən böyük olur. Burada məxrəci ən kiçik A-dır. Deməli ən böyük kəsr A olacaq. Daha sonra B, daha sonra C. Yəni C < B-dən < A-dan. B C-dən > A-dan <. Bu isə bizdə B variantıdır. Sual 10. AB-yə paralel olarsa şəkildə əsasən x-i tapın. Ümumiyyətlə bu tip şəkillərdə x bucağı kənardakı bucaqların cəminə bərabərdir. Bu düstur əsasən 6x çıxsın 50 = 2x çıxsın 10 + 3x çıxsın 15. -ə. Axırıq ki, bərabərləyin sağ tərəfində 2x 3x var. Edir 5x. 10 15 edir 25. X-ləri bir tərəfə, ədədlər isə bir tərəfə yığaq. Olacaq 6x - 5x = -25 + 50. Yəni 50 - 25. Alarəq x = 25 dərəcə. Bu isə D variantıdır. Sual 11. A = 12^4 ədədinin natural bölənlərin sayını tapın. Bir ədədin natural bölənləri sayını tapmaq üçün əvvəlcə verilmiş ədədi sadə vuruqların hasil şəklində yazmalısan. Bizdə isə burada 12 mürəkkəb ədəddir. Ona görə biz 12-nin əvəzinə yazacağıq 3 * 4. Lakin burada da 4 mürəkkəb ədəddir. 4-ün əvəzinə də 2 * 2 yazaq. Yəni 3^1, 2-nin 2 ədəd olduğuuna görə 2^2. Beləliklə 12-nin əvəzinə yazırıq 3^1 * 2^2. Bu isə edir 3^4 * 2^2. Qüvvətləri 2 və 4 olduğuna görə edir 8. Beləliklə sonda aldıq 3^4 * 2^8. Natural bölənlər sayını tapdığımız zaman yalnız qüvvətlərə baxırıq. Yəni 4 və 8-ə. Qüvvətlərin üzərinə ayrılıqda 1 gəlirik. Sonda isə bu nəticələrin hasilinə baxırıq. Yəni bir-birinə vururuq. 5 * 9 edir 45. Bu isə D variantıdır. Sual 12. Ədədi 75-ə tam bölünərsə, a-nın ala biləcəyi qiymətlərin cəmini tap. 75 25 vurulsun 3-dür. Deməli, ədədin 75-ə bölünməsi üçün həm ədəd həm 25-ə, həm də 3-ə bölünməlidir. İlk öncə 25-ə bölünmə əlamətinə baxaq. 25-ə bölünmə əlamətinə görə biz verilmiş ədədin son iki rəqəminə baxmalıyıq. Yəni 5b ədədi. Burada b-yə elə qiymətlər verməli ki, alınan iki rəqəmli ədəd 25-ə bölünsün biz b yerinə 0 yasaq alınacaq 50 və 50 25-ə tam bölünəcək. Deməli b 0-dır. Onda verilmiş ədəd bu şəkildə olacaq. İndi isə baxaq 3-ə bölmə əlamətinə görə. 3-ə bölmə əlamətinə görə verilmiş ədədin rəqəmlərinin cəmi 3-ə tam bölünməlidir. Yəni 3 + a + 5 + 0. Bu cisdir 8 + a. Bu cəm sonda 3-ə tam bölünməlidir. a-ya qiymətlər verək. A-nı bir qiymətlə alırıq 8/1 9. A-nı 2 qiymətinə 8/2 13 də 8/3 11. 4 də 8/4 12. Beləliklə davam edirik. Sonda isə A-ya 9 qiymətini verəcək. A-ya 9-dan böyük qiymət vermək olmaz. Çünki burada A rəqəmdir. Ən böyük rəqəm də 9-dur. 3-ə bölmə əlamətindən bəhs edirik. Deməli bu cəmlərdən 3-ə bölünənləri seçəcəyik. Bu 9, 12 və 15-dir. Bunu qısa şəkildə belə də yaza bilərdik. Belə ki, 3-ə bölünmə əlaməti olduğuna görə ədədlər 3-ü çartacaq. Yəni birinci 9-sə, keçis 9 + 3 = 12. 3-üncüsü 12 + 3 = 15 olacaq. Bizdən isə şərtdə a-nın ala biləcəyi qiymətlərin cəmini istəyir. Bun 1, 4 və 7-dir. Cəm sidir 1 + 4 + 7 = 12. Bu isə B variantıdır. Sual 13. Tənasibindən x bölünsün y nisbətini tapın. Biz bilirik ki, tənasinin xassəsinə əsasən kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Alırıq 10 * 9y kvadratı = 3xy * 6. -y. Hər tərəfdən y-ləri ixtisar edirik. Daha sonra 3 və 9-u 3-ə ixtisar edirik. Alınır 10 yəni * 3y 1 və 6, 6x. Hər tərəfi 6-ya ixtisar edirik. Edir 5y = x-a. Yəni x = 5y-a. X-in əvəzinə yazırıq 5y. 5y. Məxrəcində y olduğu kimi qalır. İxtisarlığı edir və sonda alırıq 5. Bu isə E variantıdır. Sual 14. Uzunluğu 300 sm olan parça üzərində qid olunmuş nöqtə onu 1-in uzunluğu, digərinin uzunluğunun 7/3 səsini təşkil edən iki parça ayırır. Alınan parçalardan böyüyün uzunluğunu tapın parçalardan biri olsun x, digəri isə bunun 7də 3 hissəsi olduğuna görə olacaq 7də 3x. Ümmlikdə isə parça 300 santimetrdir. Deməli, alırıq ki, x + 7də 3x = 300. X-in əmsalı 1-dir. 1 + 7də 3 edir 7də 10x = 300. -ə. Buradan x-i tapmaq istəyiriksə 7-ni 300-ə vurub surəti, yəni 10-a böləcək. 10-u ixtisar etdikdə 30. 7-ni 30-a vurduqda isə 210. Deməli, parçağın uzunluğu 210 idi. Yəni D variantı. Sual 15. Bərabərsizliyi ödəyən x-in natural qiymətlərin cəmini tapın. Bu bərabərsizliyi həll etmək üçün kəsrlərin məxrəcilərini bərabərləşdirməliyik. 150, 50, 5. Ortak məxrəc 150 olacaq. Bunun üçün ortadakı kəsri 3-ə, sondakı kəsri isə 30-a vurmalıyıq. İkinci kəsr olur 150-də 3x, sonuncu kəsr olur 150-də 30. Məxrəclər bərabərləşəndən sonra məxrəclərə baxmayacaq. Olacaq 3x > 11-dən, < 30-dan. Bizə x lazımdır. Ona görə hər tərəfi 3-ə böləcək. Olacaq 11/3, 30/3, yəni 3 tam 1/3-dən böyük, 10-dan kiçik. 3 tam 1/3-dən böyük, 10-dan kiçik ədədlər isə 4, 5, 6, 7, 8 və 9-dur. Bizdə isə bunların cəmini istir. Cəmi isə edəcək 39. Yəni E yə variantı. Sual 16. Tənsubündən x1-i tapın. Yəni bir bölünsün x-i. Tənsubün xassəsinə görə orta hədlərin hasili kənar hədlərin hasilinə bərabərdir. Yəni 9x bərabərdir 3 vurulsun 15-ə. 9x daha doğrusu 3 vurulsun 5-ə. Bu isə edir 15 x də bərabərdir 15 bölünsün 9. 3-ə ixtisar etdikdə 3də 5. Bizdə isə 1 bölünsün x-i, yəni verilmiş x-in tərsini istəyir. 3də 5-in tərsi isə 5də 3-dür. Onu kəsr şəklində yazsaq, edəcək 0.6. 0.6. Çünki 3-ü 5-ə böləndə 0, 0 artırdıqda 30-u 5-ə böləndə 6 edir. Və ya 5də 3 kəsrinin məxrəcini 10-a gətirə bilərik. 5 idi. Ona gətirmək üçün 2-yə vurduq. Deməli sürəti də 2-yə vuracaq. Olacaq 10.6. Yəni 0.6. Cavabımız oldu 0.6. Sual 17. 2 + 5 və AB - 10 qarşılıqlı sadə ədədlər üçün bərabərlik ödənər sağ / b cəmrini tap. Burada şərhdə qeyd olunub ki, 2 + 5 və AB - 10 qarşılıqlı sadə ədədlərdir. Deməli 150 və 252 və 200-də qarşılıqlı sadə olmadı. Amma 152 və 200 qarşılıqlı sadə deyil. Deməli bu kəsri ixtisar etməliyik. 8-ə ixtisar etsək, edəcəyik surətdə 19, məxrəcdə 25. Beləliklə aldıq 25-də 19. 25 və 19 qarşılıqlı sadə ədədlərdir. Beləliklə bura da 2a + 5 bərabər olacaq 19-a 2a = 19 - 5, yəni 14-ə. A da bərabərdir 14/2, yəni 7. İndi isə məxrəcə baxırıq. AB çıxılın bərabər olacaq 25-ə. Anı əvəzə yazırıq 7. Olur 7b - 10 = 25-ə. 7b = 25 + 10, yəni 35-ə. B-ni tam asyəndə isə 35-i 7-yə bölürük, edir 5. Beləliklə A7 B5-dir. Biz də isə bunların cəmini istəyirdi, yəni 7 + 5 = 12. Cavab oldu 12. Sual 18. AB-yə paralel olarsa alfa bucağını tapın. Ümumiyyətlə bu düstura əsasən ortadakı bucaq, yəni 70 dərəcə bərabər olacaq kənardakı bucaqların cəmi. Yəni 150 + alfa - 180 dərəcə. 70 dərəcə bərabərdir 150-dən 180 çıxanda edir -30 dərəcə. Alfa-nı tapmaq üçün 70-in üstünə 30-u gətirərək edir 100 dərəcə. Beləliklə alfa 100 dərəcədir. Sual 19. Açıq bucağın təpə nöqtəsindən keçən iki şuə onu ardıcıllıq olaraq 1:3:5 nisbətində üç bucağa bölür. 1-ci və 3-cü bucağın təbölənləri arasındakı bucağı tapın. Açıq bucağı qeyd etdik. Təpədən 2 şuə keçirdik. Şərhdə qeyd olunub ki, yaranan bucaqlar 1, 3 və 5 nisbətindədir. Deməli, bu bucaqların cəmi, yəni 1k + 3k + 5k bərabər olacaq 180 dərəcə, çünki verilmiş bucaq açıq bucaq. Alırıq 9k = 180 dərəcə, k də bərabərdir 180 bölünsün 9, 20 dərəcə. Deməli, 1k olur 20 dərəcə, 2 də doğrudur, 3k olur 3 vurulsun 20, 60 dərəcə. 5 qədə olur, 5 vursun 20, 100 dərəcə. Verilmiş bucaqlar 20, 60 və 100 dərəcəlik bucaqlar imiş. Bizdən isə birinci və üçüncü bucağın təm bölənləri arasındakı bucağı istəyir. Deməli biz birinci və üçüncü bucağın təm bölənlərini qeyd etməliyik. Birinci bucağın təm böləni bu, üçüncü bucağın təm böləni isə bu olsun. 1, 2 təm bölən bucağı yarıya bölür. Yəni birinci bucaq 20 dərəcədirsə, onu 10-10 olmaqla 2 hissəyə böləcək. 3-cü bucaq 100 dərəcədirsə, 50-50 olmaqla 2 bərabər C-yə bölünəcək. Bizə eləsə bu təm bölənlərin arasındakı bucaqı istəyir. Yəni 10, 60 və 50 dərəcə. Bu isədir 10 + 60 + 50 120 dərəcə. Beləliklə cavab 120 dərəcədir. Sual 20. Bu cavabın olduğu olan 2 bucağın cəmi 220 dərəcəyə bərabərdir. Bu bucağın dərəcə ölçüsünü tapın. Ucağımız alfa bucaqdır. Ona qonşu olan bucaqlardan biri bu, digərsə bu bucaqdır. Bu bucaqlar qarşıqlı bucaqlardır. Bilirik ki, qarşıqlı bucaqlar bərabərdir. Yəni bu bucaq beta dirsə, digəri də betadır. Şərtdə qeyd olunub ki, bu bucaqların cəmi 220 dərəcədir. Yəni beta + beta = 220 dərəcə. 2 beta = 220 dərəcəyə. Beta da bərabərdir 220 bölünsün 2, 110 dərəcə. Bizdə isə bucağın özünü istəyir, yəni alfa. Beta tərəfi 110 dərəcə. Alfa və beta qonşu bucaqlardır. Bilirik ki, qonşu bucaqların cəmi 180 dərəcədir. Deməli, alfa bucağını tapmaq istəyiriksə 180-dan 110-u çıxırıq. Bu isə edir 70 dərəcə. Cavab oldu 70 dərəcə. Sual 21. 3-dəki hissəsi 120 olan ədədin 4-də üç hissəsini tapın. İlk öncə 3-dəki hissəsi 120 olan ədədi tapaq. Hissəsinə görə də, də tapan zaman verilmiş ədədi, yəni 120-ni böləcək kəsrə, yəni 3-də 2-yə Bölmə əməlinə vurma əməlinə keçilir. Birinci ədəd olduğu kimi qalır. Bölmənin əvəzinə vurma, kəsrin əvəzinə isə ikinci kəsrin əvəzinə isə onun tərsi. Yəni 3/2 əvəzinə 2/3 yazırıq. 2-yə ixtisar etdikdə 60, 3-ə vurduqda isə 180. Tapdığımız ədədimiz 180. Bizdən isə bunun 4/3 hissəsi istidir. Yəni 180-in 4/3 hissəsi. Ədədin hissəsini tapan zaman ədədi hissə göstərən kəsrə vururuq. Yəni 180 * 4/3. 4-ə ixtisar etdikdə 45 3-ə vurduqda isə 135 dərəcədadır. 135 alınır. Cavab 135. Sual 22. AB iki rəqəmli ədəd olduğu üçün bərabərlik ödənərsə AB ədədinin natural bölənlər sayını tapın. İlk öncə sürətdəki AB və BA iki rəqəmli ədədlərin əsaslı çıxını yazaq. AB iki rəqəmli ədədin əvəzinə a10 + b, BA-nın əvəzinə isə 10b + a yazıq. İndi isə mötərizəni açaq. Mötərizənin kənarlarında mənfi içəridə müsbət olduğuna görə burada -a oldu. Baxırı, çılsın, a * 10 - a = 9a, b * 10 - b = -9b. Məxrəc oldu kimi qalır. Bərabərdir bu kəsir 6-ya. Burda anlar ki, 9a - 9b = 6 * (a + b)-yə. Möhtərzəni açanda da alır 6a + 6b-yə. A-ları bir tərəfə, b-ləri bir tərəfə yığır. Olacaq 9a - 6a = 6b - 9b. Yəni 3a = 15b. -yə. Hər tərəfi 3-ə böləndə a = 5b-yə. Burada b-yə qiymətlər verəcəyik. b-nin 1 qiymətini alır ki, a = 5 * 1 = 5. b-nin 2 qiymətini də alır ki, a = 5 * 2 = 10. Bilirik ki, a da b də rəqəmdir. Ən böyük rəqəm də 9 olduğuna görə, 10 qiymətini ala bilməz. Deməli, b1, a5 olacaq. Onda ab 2 rəqəmli ədədi olur 51. Bizdən isə bu ədədin natural bölənlərinin sayını istəyir. Natural bölənlərin sayını tapmaq üçün əvvəlcə verilmiş ədədi sadə vuruqlara bölməlik. Yəni sadə vuruqların hasil şəklində yazmalıyıq. 51 3 və 17-nin hasilinə bərabər oldu. 3-dən 1 ədəd, 17-dən 1 ədəd olduğuna görə qüvvətinə 1 yazdıq. Natural bölənlərin sayını tapanda yalnız qüvvətlərə baxırıq, yəni 1-lərə. Bunların zərnarlıqdı birgə gəlinir və sonunda onların hasilinə baxılır. Yəni bir-birinə vurulur. 2 vurulsun 2 4 cavab oldu 4. Sual 23. Əkob 5x6x vurulsun Əbob 5x6x bərabərdir 24x2 + 18x + 24. x-i tapaq. Ümumiyyətlə bizdə belə bir düstur var ki, əgər verilmiş ədədlər iynəlisə, onda onların əkob və Əbobunun hasili verilmiş ədədlərin hasilinə bərabər olacaq. Bizdə Əkob 5x6x Əbob 5x6xdir. Deməli bu hasil sonda verilmiş ədədlərin hasilidir. Yəni 5x vurulsun 6x-ə bərabər olmalıdır. Amma bizdə 24x kvadratı + 18x + 24-ə bərabərdir. Deməli, bu ifadələr bir-birinə bərabər olmalıdır. Alırıq 30x kvadratı = 24x kvadratı + 18x + 24. Sağ tərəfdəki olan bütün ifadələri sol tərəfə keçirdik. Yəni 30x kvadratı - 24x kvadratı - 18x - 24 = 0. 6x2 - 16x + 18x - 24 = 0. 6-ya bölükdə alır. x2 - 3x - 4 = 0. x-ın qiymətini istəyir də. Biz burada kvadrat tənliyi diskriminantla da tapa bilərik, Viett-də də. Viett-lə daha rahat olar. Belə ki, hasili 4, cəmi 3 olan ədədlər də dorsu, hasilin -4, cəmi 3 olan ədədlər hansılardır? bədədlər 4 və -1-dir. Çünki 4-ü -1-ə vurduqda -4, toplayanda isə 3 alınır. Yəni vit şərtlərini ödəyir. Biz əkob əbobdan danışırıqsa, yalnız natural ədədlərdən söhbət gedəcək. Yəni biz burada mənfini deyil, müsbəti, yəni 4-ü götürəcək. Cavab oldu 4. İndi isə bunu diskriminantla yoxlayaq. Diskriminant düsturu bərabərdir b kvadrat - 4ac. Burada b 3-dür, a 1, c də -4. Olur. 9 + 2 dənə mənfi olduğuna görə 7 yazdıq. 16 = 25-a. X1 = -5-su. kökdə d bonusun 2a düsturuna əsasən 3-su kök altında 25 bölünsün 2 vurulsun 1. Yəni 3-su 5 bölünsün 2. Mənfi -2 bölünsün 2 elə də -1. X2 isə eyni qaydadır. Səcərədə də toplamayacağıq. Yəni 3-su 5-in əvəzinə 3 + 5, 5 yazırıq. 8 bölünsün 2 = 4. Yalnız müsbət qiyməti götürdüyümüzə görə cavab olur 4. Sual 24. Burada AY təm bölən, BY x/26, AYD 4x/4 olarsa, ABY bucağını tapın. Əvvəlcə verilmiş bucaqları şəkildə qeyd edək. Bucaqları qeyd etdik. Şərtə əsasən AY təm böləndir. Yəni bu bucaq neçə dərəcədirsə, bu bucaq da həmin dərəcəyə bərabər olar. Yəni x/26 -də dərəcə. Çünki bucaq da dörsən bölən bucağına ki bərabər sim budur bu bucaqla bu bucaq qarşılıqlı daha doğrusu çarpaz bucaqlardır. Çarpaz bucaqların qaydasına əsasən bu bucaqlar bir-birinə bərabər olmalıdır. Yəni bu bucaqda x + 26 olacaq. Fikir veririk ki, bu iki bucaq birlikdə açıq bucağı əmələ gətirir. Yəni cəmi 180 -də dərəcədir. x -də + 26 + 4x + 4 = 180 -də -də dərəcə. x 4x 5x 26 4 30 = 180 -də dərəcə. 5x = 180 - 30, yəni 150 dərəcə. x -də = 150 / 5, yəni 30 dərəcə. Biz x-ı tapdıq. Yerini yazaq alacağıq. x / 26 olduğuna görə olacaq 30 / 26, yəni 56 dərəcə. Deməli bizdə bu bucaq də 56 dərəcə olacaq. 3-cü bucağı bilmədiyimiz bucaqsa y ilə işarə edirik. Şuradan daxil bücaqların cəmi 180 dərəcə olduğuna görə y + 56 + 56 = 180 olacaq. Yəni y + 112 = 180 dərəcə. y = 180 - 112 bu da deyəcək 68 dərəcə. Cavab 68 dərəcə. Sual 25. Uyğun tərəflərə perpendikülər olan və dərəcə ölçüləri tam olan iki müxtəlif növlü bucaqların əbubu 12 olarsa Bu bucaqlardan kiçik olanın ən böyük qiymətinin dərəcə ölçüsünü tapın. Ümumiyyətlə uyğun tərəfləri paralel və ya perpendikulyar olan bucaqlar ya bir-birinə bərabər idi ya da cəmi 180 dərəcə idi. Bizdə isə şərtdə müxtəlif növlü dediyinə görə cəmi 180 dərəcə olacaq. Həmçinin şərtdə qeyd olunur ki, bu bucaqların əbə-mə 12-dir. Yəni verilmiş bucaqların hər ikisi də 12-yə bölünür. Buna görə $\alpha$-nəvəzinə yazırıq 12m, $\beta$-dan əvəzinə də yazırıq 12n. Cəm də edir 180 dərəcə. 10 orta olduğuna görə mütərəzcanın xərcinə çıxartdıq. Olur 12 vurulsun m səgəlin bərabər eş 80 dərəcə. m səgəlin bərabər 180 bölünsün 12 bu cisdir 15 dərəcə. Cəmi 15 olan qarışıqlı sadə ədədləri tapmalıyıq. Bunlar 1 14 2 13 3 12 4 11 bu qayda ilə davam edəcək. Burada dayandım çünki bundan sonra 8 7 9 6 təkrarlanır. Əbabo 12-dir. Deməli m və n qarışıqlı sadə ədədlər olmalıdır. Buradan 3 və 12-ni, 5 və 10-u, 6 və 9-u silirik. Qalır 1 14 2 13 4 11 7 8. Bizdə isə bu bucaqlardan ən böyüyünü istəyir. Burada 14, 13, 11 və 8 böyükdür. Bunlardan Daha doğrusu bizdə bu bucaqlardan kiçik olanı istəyirdi. Kiçik olanlar bizdə 1, 2, 4 və 7-dir. Bunlar arasından ən böyüyün qiyməti 7-dir. Amma bucaqlar 12m, 12n-dir deyə biz sonda aldığımız qiyməti 12-yə vurmalıyıq. Olacaq 7 vursun 12, 84. Deməli bucaq oldu 84 dərəcə. İzahımız bitdi.